Azərbaycan Yelkən İdmanı Federasiyası şəhid övladları üçün Yelkənli İdmanın bir günü əyləncəli maarifləndirici tədbir təşkil edib. 16 nəfər iştirakçının qatıldığı tədbirdə qonaqlara yelkənli qayıqdan istifadə qaydaları, açıq dənizdə küləklə mübarizə, küləyin istiqamətinin seçilməsi və qayıqların təhlükəsiz idarə edilməsinin sirləri öyrədilib. Federasiyanın lazer və optimist sinifləri üzrə beynəlxalq dərəcəli baş məşqçiləri Seyhun Yıldız və Tuğçə Subaşının nəzarəti ilə seçmə komandanın üzvləri uşaqların açıq dənizdə təhlükəsiz şəkildə yelkənli qayıqdan istifadəsini təmin ediblər. Məqsəd əyləncəli və maarifləndirici bir tədbirin təşkil edilməsi idi. Və bunda demək olar ki, biz çalışdıq ki, buna nail olaq və dənizdə də gördüyünüz kimi onların açıq dənizə çıxışında tam təhlükəsizliyi təmin edildi. Həm baş məşqçilərin müşahidə altında, eyni zamanda bizim yığma komandanın idmançıları, iştirakçıları tam nəzarət altında dənizdə fəaliyyətini nəzarətə saxladılar ki, onların həyatı üçün heç bir təhlükə olmasın. Birinci dəfə də bura gəldim. Çox yaxşı idi. Biz orada laf əvvəl birinci gəmi batırma edirdik. Gəmi batdıqdan sonra necə gəmi yenidən əvvəlki yerinə qaytarmaq və gəmi içindəki suları dənizə tökmək lazım idi. Gələcəkdə bu idmanla öyrənməyə məşğul olmaq istəyərəm. Xatırladaq ki, Yay Məktəbi 2019 layihəsinə 7-14 yaşlı uşaqlar qatılıblar. 3 mərhələdən ibarət hazırlıqlara sentyabrda yekun vurulacaq.